Bunlar xatirələrdir də, bunlar qalsın yeri. Çox sağ olun, çox sağ olun. Mən, bax, burada 6 dahinin şəklini görürsünüz də. Bunların hərəsi bir dahidir. Seyid Əzim də ki, Seyid Əzimdir də. Füzulidən sonra mən deyərdim ki, ən böyük bizim qəzəl şairimizdir və Füzuli Ədəbi Məktəbinin ən ləyaqətli davamçılarından biridir. Allah Teala buna o qədər elm verib ki, 53 yaşında sən öləsən, bu qədər əsər qoyub gedəsən özündən sonra, nə yazmayıb bu, bunun öyünü Allah diksin. Çox böyük təhsil alıb bu. Əl-Fəhmi rəhmətli deyir ki, Əl-Fəhmi kiçik adam deyir ədəbiyyatı. Bir gün deyir, oxuyuram bunu, bir rübaisi bir rast gəldi, ey rədi qılan rübab eşqində kebab. Oxudum deyir bunu, tapamadım deyir. Ada o kitaba bak, getdim deyir, Şeyx Möhsindən soruşdum, o vaxtı Şeyx Hüslamız adıdır, hamısı savadlı adamlardır, Nəcəfdə oxuyublar, Tehranda oxuyublar. Ki, ağa, belə bir beyt rast gəldi mənə ki, ey rədi qılan misra, ey rədi qılan rübab eşqində kebab, bu nədir, heç kəs deyir bilmədi. Axırda deyir, getdim, ərəblərin bir müncid lügəti var, müncid. Müncidə deyir, baxdım, orada deyir, yazılıb ki, Leyli Məcnundan əvvəlki məhəbbət dastanıdır bu ərəblərin. Gör nələr bilmək, bu sözü bilən şey deyirəm. Bu Leyli və Məcnundan əvvəl ərəblərin eşq məhəbbət dastanıdır, ona işarə eləyib Seyid Əzim. Oradan deyir, tapdım onu. Bu çox nəhəng, Seyid Əzim doğrudan böyük şairdir. Ədəbiyyatımızın elə bir janrı yoxdur klasik ədəbiyyatın, divan ədəbiyyatının ki, Seyid Əzimin orada möhür olmasın. İstər qəzəli, istər qəsidəsi, mərsiyəsi, gözəl mərsiyələri var. İndi mərsiyələrindən az oxuyurlar. Təbrizdə çap olunub onun mərsiyələri, burada bıraxmayıblar. Bu ərəb əlifbasını bilənlər, köhnə kişilərdə var deyib. Bir də onun həzliyyatı var, həzvləri. Seyid böyük sənətkardır. İndi Ənvər müəllim dedi ki, Ənvər müəllimin atası Seyid Əzimin məktəbində oxuyub. Əşrəf kişi, çox gözəl qəzəlləri var. Bir 12 qəzəlin də Ənvər müəllimə, 12 idi 10. Bəli, 12, 14 qəzəl. Kitabında çap eləyib, bir-birindən gözəl. O deməli, hətta bir şeiri də Sabirin adına gedib. Əşrəf kişinin, yəni Seyid Əzimin məktəbində oxuyub. Seyid Əzim nəhəng. Nə bilmə ki, adam onu oxuyanda hayıl-mayıl olur. Deyir, ey dadmayan zəmanə ara eşqi şərbətin. Bunu xanəndələr oxuyur, sınıqsalxı oxuyurlar, 5-6 beyt oxuyurlar. Bir də bir dənə məclisdə bunu dediyim, xanəndələrin biri dedi mənə ki, Vasim müəllim, çox uzatdım. Dedim, ara sırıyırsınız cəmaata, qanmayan doktoran yanında verirsiniz, mal işə gedir. 5-6 beyt oxuyur, mənasını da bilmirsiniz ki, nədən izah elədim də belə. Deyir, ey dadmayan zəmanə ara eşqi şərbətin, bəs ağzın haçan bilirsən söylə ləzzətin. Ged rahat ol, səninlə bizim yoxdur karımız. Qoy biz çəkək bu badiyənin bari möhnətin. Biz xazini əmanəti eşqik ki girdikar, sənduqi sinəmizdə qoyubdur əmanətin. Eşq olmasaydı, olmaz idi hüsnə müştəri. Eşq olmasaydı, gözəlliyin müştərisi olmazdı ki. Gərək eşq olsun ki, gözəlliyə qiymət verilsin də, o olmayan, o hissiyat əgər yoxdursa, istəyir nə gözəllik olsun, ona qiyməti olmaz. Eşq olmasaydı, olmaz idi hüsnə müştəri. Hüsn olmasaydı, eşq itirmişdi şöhrətin. Bunlar bir-birini tamamlayan ikisi də amin. Ərz etdi hüsnü aləmə məşuqeyi əzəl, eşq eylədi qəbul onun dərd-ü zəhmətin, eşq idi kim xəlilini hifz etdi naridən, sondurdu bir xitab ilə narın hərarətin. İbrahim Peyğəmbəri o datanda Allah Taala olan eşqinə görə atmışdılar da, məhəbbətinə görə. Allahın eşqi də hər şeyə qalib gəldi, Gülüstana çevrildi Allahın əmri ilə. O Firon bütün ağacları qırdırıb tökdürmüşdü oraya ki, yandırsın da bunu kürləsin. Eşq idi kim xəlilini hifz etdi naridən, söndürdü bir xitab ilə narın hərarəti. Bir dənə Allahdan nida gəldi ki, ey alov, ey tonqal, İbrahimə qarşı zərərsiz ol. Xətərsiz ol, ona bir xətər yetirmə. O ilə də ot gülüstana çevirdi. Allahın əmri ilə. Seyid Əzim buna işarə eləyir. Eşq idi kim xəlilini hifz etdi naridən, söndürdü bir xitab ilə narın hərarətin. Məcnunu hüsn-i leyli idi dərbədər qılan. Eşq idi artıran bunların bunca rütbətin. İsanı çərxü çarümə qalxızdı eşqi həqq. Allaha olan eşq, o ilahi eşq, İsa Peyğəmbəri dördüncü göyə,
İsa peygamber dördüncü göydədi. Peygamberimiz Meyraçda onu orada görüb. İsa'nı çərxi çağırmə qalxızdı eşki həqq. Yəni izah eləməsən çətindir də, izaha gerek olsun ki, bu adi şeir deyir ki, bunu hər adam bilməz də, görək o klasik ədəbiyyatı, Quranı bilən bunu bilər. İsa'nı çərxi çağırmə qalxızdı eşki həqq, kim vasil etdi xane-i xurşidə rüfətin, günəşə qədər onu ucaltdı. Fərhadın şiirinin eşki eylədi Fərhadı təlxikam, Əzra həvası vamiqin artırdı möhnətin. Şiirinin eşki eylədi Fərhadı təlxikam, Əzra həvası vamiqin artırdı möhnətin. Hüsniydi Yusufi eləyən şöhreyi cahan. Yusuf peyğəmbərin çox möcüzələri vardı. Birinci möcüzəsi gözəlliyiydi. Allah Ta'ala ona verən gözəlliyi, bir de yaxşı yuxu yozardı Yusuf peyğəmbər. Amma ən böyük gözəlliyi, peyğəmbər möcüzəsi gözəllik olub. Yusuf'u görən kişi qadın özünü itirərdi. O qədər Allah Ta'ala buna gözəlliyi vermişdi ki, böyük. Eşq idi artıran o Züleyha məhəbbətin. Hüsn ilə eşq olmasa hasil nə dərdən? Əgər gözəlliklə eşq olmasa dünyanın nə mənası var? Tolla geçsin boş şey. Hüsn ilə eşq olmasa hasil nə dəhridən? Bir eşqi kimsə anlamayıb sirri xilqətin. Eşqsiz insan yaranış sirrini bilmir ki, Allah Ta'ala bunu nə üçün yaradıb? O sirri bilmədiyi üçün onda heç nə də olmaz onunla. Onun üçün yaradıb, eşqə görə yaradıb ki, hansı eşq? Məcazdan başlayıb yuxarı gedən. Bir eşki kimsə anlamayıb sirri xilqətin, səsə də qiymət verib, ha. İndi buraya gəl, soğut ilə səs, soğut ilə hüsn olmasa, deməli hüsn ilə eşk olmasa hasil nə dəhridən, bir eşki kimsə anlamayıb sirri xilqətin, soğut ilə hüsn nur ələ nurudur gözüm, məndən soruş bu töhvələrin qədri qiymətin. Gözəl səslə, gözəllik nur üstündə nurdu, ən böyük nur ələ nurdu. Bu töhvələrin, bunu da Allah Ta'ala hər adama vermir axı. Həm gözəllik səs verə, həm gözəl surət verə, sifət Yusuf peyğəmbər kimi hər adama verməz. Ona görə deyir, məndən soruş bu töhvələrin qədri qiyməti. Bunun qədri qiymətini mən bilərəm. Seyid Əzim deyir, bunu hər adam bilməz. O hələ şey, hər adam işi deyir axı. Güc ilə deyil, əzizim, bu səhabi eşqdir, eşq. Ki o nəxli bərgə eymən, hər odun yığana gəlməz. Bunu Allah Ta'ala gerek versin, bunu Seyid Əzim kimi birine həngə verə bilər də. Soğut ilə hüsn olmasa hasil nə dəhridən, bir eşki kimsə anlamayıb sirri xilqətin, Davud hüsn-i soğutunu Talut'dan soruş. Calut anlamaz bu işin qədri qiymətin. Davud peyğəmbərin, ondan da gözəl səsli adam olmayıb da Davud'un. Davud'un o gözəl səsinin qiymətini onun padişahı olan Talut'dan soruş. Talut'un o yanında olub. Talut'un sərkərdə sorub, sonra Talut öləndən sonra onu Davud'un yerinə seçiblər. Calut da Talut'un əleyhinə olub, Davud əleyh onunla vuruşub, onu məğlub eləyib. Ona görə Davud eşki soğutini Talut'dan soruş. Calut anlamaz bu işin qədri qiymətin. Hüsni şövq ilə şuurə gəlir naqeyi ərəb. Peyğəmbərin babalarından biridir Nizar əleyhissalam, Peyğəmbərin babalarındandır. O, böyük dəvəsi varmış onun. Onun bir ləqəbi də Hud, Hud imiş. Hud Peyğəmbər, o Hud Peyğəmbər deyir, ha. Buna Nizar babasının, Peyğəmbərin təxminən bir 12-ci babası olur, Rəsul Əkrəmin. O dəvələri otaranda gözəl bir nəğmə oxuyurmuş onlar üçün. Dəvələr gəlib su içəndə onu oxuyurmuş, dəvələr ram olub su içirmiş, yemin yirmiş. Bir də oxuyanda qalxıb gənə gedirlərmiş işə. O kişinin nəğməsin. Ləhni hud ilə şuurə gəlir naqeyi ərəb. Ərəb dəvəsi o ləhnin muğamı ilə şuurə gəlir. O hudun oxuduğu muğamla dəvənin yerişindən çox muğamlar götürülüb səhrada gedişindən zadından. O karvan zadı hamısı dəvə yerişidir, hamısı da. Əruz şehrinin özündə də dəvənin yerişinə bənzəyən bəhirlər var. Ərəblər ona səfinətü səhra deyir də, səhra gəmisi. Yəni, ərəbin o vaxt təyyarəsi olmayıb, maşın olmayıb. Bütün işləri səhrada dəvə görüb də, ona görə də ona səhra gəmisi deyirlər. Ləhni hud ilə şuurə gəlir naqeyi ərəb,
Ey şeyhi Kəcmeniş, oxu bari rəvayətin. Əgər bilmirsənsə, ey şeyh, geçsən tarixi oxu bir varaqla, gör ki, bunun altında nərə var. Ey şeyhi Kəcmeniş, oxu bari rəvayətin. Hər yerdədir Xudayı Əhəd nuru cilvəgər. Hər yerdə Allah-u Teala'nın nurudur. Kainatı bürüyən bizim bu gördüyümüz her şey Allah'ın nurudur. Allah'ın nuru olmasa biz hiçbir şey görə bilmərik. Evvel be, ey şeyh, sanma eşki mecazi bu eşki sen. Bu nüktənin mecazıda gördüm həqiqətin. Eşkin sonu ne olmalıdır? Eşkin evveli başlayır mecazi eşkinen. Yani insanın insana, cinslerin birbirine olan eşki. Buna eşki mecazi deyirlər. Yani insan Allah-u Teala müəyyən cinslərdə yaradıb. Heyvan da elə bütün əksdə cins, erkek, dişi, kadın filan. Eşk deyir budur. Məcazi eşk deyirlər. Bu eşk əgər kamildirsə, inkişaf edir, qalxır, qalxır təkamüllə yüksəlir Allaha. Ona deyirlər eşk-i ilahi. Həqiqi eşk odur. Yani bizim bu eşkimiz məcazi çox güclü olanda təkamüllə Leylinə Məcnunun eşki kimi çevrilir eşk-i ilahiyə. O ilahi eşk, Allah'a hoş gelen eşk odur. Allah Teala o mecazi eşki sevir ki, onun sonu eşk ilahi olsun. Yani keçsin bütün o merhelelerden, bütün o insanın keçdiyi istek, arzu, şehvet, meyil, bunlar hamısı gelsin, axırda geçsin Allah Teala'nın o dediği eşke. O olsun. Her yerdedir Xudayı Əhəd nuru cilvəgər, vəhdət gözüyle bax, biləsən sirri vəhdətin. Qeyrəz vücudu həq yoxmuş cilvə göstərən. Allah'tan başqa ışıq verən, nur verən heç bir varlıq yoxdur. Qeyrəz Xuda yoxmuş cilvə. Qeyrəz vücudu həq yoxmuş cilvə göstərən. Bu nüktənin məcazidə gördüm həqiqətin. Hər yerdədir Xudayı Əhəd nuru cilvəgər. Vəhdət gözüyle bax, biləsən sirri vəhdətin. Bu kainatı sən görürsən belə, hər şey var, çoxluğudur, amma onun içində bir vəhdət var. Yəni onun xilqəti kimə bağlıdır? Allah Taala'ya bağlıdır. O vəhdət bütün o kəsrətdə təzahür eləyir. Amma o kəsrətin hamısını yığasan bir yerə, vəhdətin ətrafında fırlanır. Nətər planetlər bir-birinin ətrafında fırlanmır. O vəhdətin, Allah Taala'nın vəhdaniyyət qüvvəsinin, birliğin etrafında fırlan. Vəhdət gözüyle bax. Biləsən sirri vəhdətin. Ol gün ki aləmdə olsaydı xudabin olan gözün, Allah görən gözün, Allah'ı tanıyan bir gözün olsaydı dünyada, her yerde sən görərdin əyan, həqq suretin. Her şeyde sən Allah-u Teala'nın təcəllisini görərdin, onun suretini görərdin. Allah'ın sureti yoxdur. Allah'ın məkanı yox, zamanı yox, sureti yoxdur. Ama təcəllilər var onun. Allah-u Teala zat təcəllisi var, sifat təcəllisi var. Kainatda biz Allah'ın sifat dərəcəsini görürük. Təcəllilərin. Zat təcəllisini görmək hər adama mümkün olmaz. Onu peyğəmbərlər, əymək, ətxar, məsum imamlar. Yəni bizim hələ ağlımız o təkamül dərəcəsinə gəlib çatmayıb ki, biz Allah-u Teala'nın zat təcəllilərini müşahidə edə bilək. Bütün gerek varlığımızdan bir sıyrılaq, dünya həvəsi bizim hamısı beynimizdən, qəlbimizdən çıxsın. O ürəyimiz olsun saf bir ayna kimi ilahi aləmdən gələn nurlar bizim ürəyimizə qonub əks versin. Bax onu da sən görə bilərsən. O da ki hər adamın işidir. Yenə də deyirəm bu peyğəmbərlərə, məsumlara xas olan bir şeydir. Ona görə deyir ki aləmdə olsaydı xudabin olan gözün hər şeydə sən görərdin əyan həqq surətin. O gün ki gördü yarimi Adem behiştidən, Adem Havva məsələsi, düşdü həvai vəslinə tərk etdi cənnətin. Axılda oldu mötəkifi, babi, dövləti, inkar elədi bütün varını yoxunu, cənnətdən çıxdı da. Axırda oldu mötəkifi, babi, dövləti, Darüssəlama vasil olub tapdı behcətin. Darüssəlamdadır da onun qəbri. Adem Aleyhisselamın. Seyr et Necəf diyarını, tap dürri vəhdəti. Bundan ziyade mən nə açım yarı söhbətin. Burada Peyğəmbərlə Həzrət Əliyə işarət. Seyr et Necəf diyarını, tap dürri vəhdəti. Peyğəmbərin Mirajda o qardaşlaşma məsələsi, ondan da əvvəl hələ obri aləmdə. Seyr et Necəf diyarını, tap dürri vəhdəti.
Bundan ziyade mən nə açım yarı söhbətin? Varımdır Misri qəlbidə bir Yusifi əziz. Misrin bir mənası da, Misrin üç mənası var. Bir, bu Misrin adıdır. Bir mənası Misir şəhər deməkdir. Mısır, qədim Qibti dilində, Ərəb dilində şəhər deməkdir. Bir də Qarğıdalıya deyirlər. Bu peyğəmbəri demirik biz. Onun da ərəbcəsi bir adı Misirdir. Üç mənalı. 8 mənası var Misirin. Demək, varımdır Misri qəlbidə bir Yusifi əziz. Mənim qəlb şəhərimdə bir əziz Yusif var. Yusif. Varımdır Misri qəlbidə bir Yusifi əziz. Həq doldurubdur könlümə mehrü məvəddətin. Allah Taala onun eşqini, məhəbbətini mənim könlümə doldurub. Ol Yusif eşqi eylədi vadar ki məni, təhrir edən bu növ ilə Yusif hekayətin, gəh qazi-i kəlam qılır Hüsn-i Yusifi, gəh qazi-i kəlam qılır Hüsn-i Yusifi, gəh faş edir o mahə Züleyha iradətin, Züleyxanın istəyini onu ərz eləyir. Ey dil, şayət ki rəmzidən olan agah halıma, İzhar edə bu aşiq zarə inayətin. Ey dil, bu halə gətdi səni badeyi vəla. Vilayət, vilayət babı gətirdi, imamət babı gətirdi səni bu məqama. Bu adi məqam deyir. Ey dil, bu halə gətdi səni badeyi vəla. İnkar qılma piri muğanın kəramətin. Seyyid, bir özgə rəmzi göründü bu nəzmidən. Hal əhlinin bu nəzmi füzun etdi halətin. Allah Seyyid əzimə rəhmət eləsin. Seyyid böyük nəhəngdir. Yani bunu izah edelim derim. Yani bu sınırsal takşi 5-6 bey dokuyup sürüyorsun cemaata. Bir defesi olmasa bunu bilin de bu ne olan şey dedim. Haberimiz olsun ki. İndən verməyelim dedim. Ben de daha Seyyid Azim'den dedim. Seyyid böyük şair. Füzuli'den sonra, Füzuli'den sonra o derinlikte bizim gazel janrında şairimiz yoktu. Çok büyük şairlerimiz. Ağa Mesih Şirvani, Nişat Şirvani, Gövsi Təbrizi, Heyran Hanım Dümbüli, Xurşud Banu Natavan, Molla Ağa Bixud, İsmail Bey Qasir, o nəsli Şamaxıldı, zəlzələdən gedib Lənkərana. Şirvanlıdır İsmail Bey Qasir. Nakam, Mərk, Bahar, Bahar Şirin, kimlər olmayıb? O qədər, bu dövrü götürmür, Zəbdülxalıq Yusif. Məsələn deyirəm, gözəl, böyük şairdir Zəbdülxalıq Yusif. Amma Seyiddən bularda, Füzulidən sonra bu janrın ən böyük şairi Seyid Əzimdir. Allah ona qəni-qəni rəhmət eləsin.